Aralık 2017 3 Aprel Oradiç Musabeyli yolu. Eğer kişiden soruşan ki buradan biz hara kadar gidebiliriz. Ben soruşan ki buradan. Soruşan ki buradan. Salam. Bu yana kadar ne kadar gidə bilərik? 30 dəqiqə. Hələ. Sağ ol. Mən həmin yol yoxdur. Bu göz görə görə gedə bilərik. Bir zamanlar səssizliyin hökm sürdüyü torpaqlar var idi. Uşaqlıqda hər dəfə yay tətilində sinif yoldaşlarım rayona babası ilə gedəndə bunu heç vaxt edə bilmirdim deyə pis olurdum. Qarabağ torpaqlarının işğalı ailəmizin, millətimizin ürəyinə batmış tikan kimi idi. İllər sonra Qarabağ azad olardı və atam ilə birlikdə öz baba yurdumuza geri qayıtmaq üçün yola çıxdıq. Bu dönüş təkcə bizim deyil, bir millətin öz doğma torpağına dönüşüydü. Qarşılaşdığımız mənzərədə yaşadığım duyğu qarışıqlığı ilə keçmişin izlərini və gələcək üçün ümidi yenidən inşa etməyin hissini yaşayırdım. Bu hekayə Qarabağın yenidən doğulmasına və insanların ümidlə nəyə nail ola biləcəyini göstərir. Bu sənədli filmdə yaşanan real hekayələrlə tarixi və zəfər duyğusunu hiss edəcəksiniz. ...1930-cu ildə təşkil edilmiş Füzuli rayonu Azərbaycan Respublikasının cənub-qərbində, İran İslam Respublikası ilə sərhəddə, Bakı-Naxçıvan magistral dəmir və avtomobil yolları üzərində əlverişli iqtisadi coğrafi mövqeydə yerləşir. Rayonun ümumi ərazisi 1392 kvadrat kilometr, əhalisi 139,4 min nəfər olmuşdu. Füzuli rayonunun yaşayış məntəqələrindən biri olan Musabəyli kəndinin əsası Şuşa qəzasının Mirzə Nağıllı obasından gəlmiş Şıx Musabəy İsmail oğlu tərəfindən qoyulduğu üçün kənd onun adı ilə bağlı olaraq Musabəyli adlandırılmışdı. Musabəyli kəndi Füzuli rayon mərkəzindən 16 kilometr cənubda, Qarabağ silsiləsində Qozlu çay vadisində yerləşir. 1993-cü ilin avqustun 23-də ermənilər tərəfindən işğal edilmiş Füzuli rayonunun Musabəyli kəndi 17 oktyabr 2020-ci ildə Azərbaycan ordusu tərəfindən işğaldan azad edilmişdi. Artıq Bakıdan çıxmayıq. Sabahın xeyir, sabahın xeyir, sabahın xeyir. 5-də çıxaq sən vermişsin, hə? Mən demişdim. Nəyə
ayının 5-i. Tambatımız da qəhrəman idi. O vaxt o, Ağayev qəhrəman idi. Ondan güzəl aldım ki, qəhrəman mənim mücadə verir. Gedim bir kəndə baş çəkimdə görək, vəziyyət pisdir, onlar minginlər. Bu da icazə verdi, elə mən də silahı da özümdən götürdüm. Gəldim kəndə öz maşını. Gəldim, gördüm ki, deməli, Tərxanın qazəllüçü var idi. Üzü yola tərəf, darvaziyyət tərəf, deyəmək. Kənddə qəhrəmandı, Allah rəhmət eləsin hamısına. Eldardı, Bəhrəm müəllimdi, Cəfərdi, Nəbidi, sonra mən oldum. Bir də bilmirəm kim. 7 nəfər adam, sən yoxsun biləsin. Tərxan bir dədə, hə. 7 nəfər adam. Deməli, kənddə günorta üstüdü, yeməyə düş qutalamağa çöp də yoxdur. Allah rəhmət eləsin, Eldar getdi, haradansa axtardı bir dənə yumurta tapdı. Sonra haradansa bir dənə bu baş barmaq boyda bir dənə qırmızı turp tapdı. Bir də şapalaq boyda çörək. İnan ki, daşdan möhkəm, nirçənləm gündən qalıb taxtaya dönüb. Yumurtanı Eldar soyutma elədi, gətirdi. Oturduq şeydə, aşağıda, həyətdə. Yumurtanı 7 yerə böldü. Ay, dədə var. Turfu 7 yerə böldü. Həmin o çörək qusakında 7 yerə işlatdı suyla. Çünki sındırmaq mümkündür. Əhrəm müəllim o vaxt dedi ki, uşaqlar, bu günü dedi, xatırlayın. 1993-cü il iyul ayının 5-im dedi, həmişə xatırlayın. Çünki 7 yekə-yekə kişi bir yumurtanın ümidinə qalıb. Amma yenə də dedi, öz torpağımız deyil. İndi hamısının uşaq olsun. Bu il ayın 2-sidir, 2-si iyuldur. Biz gedirik oranı ziyarət eləməyə. Məmmədov Elxan Xudaverdi oğlu 1955-ci il sentyabr ayının 25-də Füzuli rayonunun Musabəyli kəndində anadan olmuşdu. 1992-ci ilin sentyabr ayında Azərbaycan Respublikasının Müdafiə Nazirliyi tərəfindən yaradılmış Zabitlər Batalyonunda baş leytinant rütbəsində hərbi xidmətə başlamışdı. Rota komandir olaraq Laçın və Qubadlı bölgələrində, 1993-cü ildə isə Füzuli bölgəsində yerləşən N saylı briqadanın motatıcı taborunda döyüş əməliyyatlarında iştirak etmişdi. Laçın rayonu uğrunda gedən döyüşdə yaralanmışdı. Qarabağ müharibəsi veteranıdır. Bu xatirələrdən nə yerlidir, nə olacaq? Bizi deyilənə görə, nə 23-də biz köçürük. Siz güzel deyirsiniz, vətənə yaşıyor. İnşallah siz oraya qonaq çağırırım, gələrsiniz. Yenə də 93-cü ildə kənd alınlarında düşən olsunlar. Baba danışıyor ki, deyir bir gün deyir, atı mindim, gedim kəndə baş çəkim. Deyir, məni qorxusundan kəndə girməyim, bizimkilər də çıxırlar, kənd boşdur. Deyir, atına getdim, çay yuxarı. Gəldim, biraz da deyir, çörək zat götürmüşəm, atı xurcuna qoymuşam ki, it qalıb kənddə. Bir də rast gəlsəm, o iti atım çörək. Deyir, getdim, çayın qırağından döndüm, həyətə atına gələndə, deyir, atın ənirtisindən it hiss elədi ki, gələn var. Bir də gördüm, deyir, it qaça-qaça gəldi. Atdan düşdüm, deyir, xurcundan çörəyə çıxartdım, itə tərəf atdım, deyir. İt, deyir, dal bıçağın üstə oturdu yerə, deyir. Çörəyə baxdı, mənə baxdı. Çörəyə baxdı, mənə baxdı, deyir. Hiss elədim ki, deyir, itin gözü yaşardı, deyir. Çörəyi yemədi, ac olsa da, deyir. Başın saldı aşağı, üstü çıxdı, getdi ki, deyir, yəni məni burada niyə qoydu? Qoyub getdiniz. Bax, belə bir epizod olmuş, deyir, o boyda kişi, möhkəm bir adəli kişi, deyir, oturdum orada, ağladım ki, it də bizi bağışlamadı ki, buranı qoydunuz, getdiniz, məni də qoydunuz. İndi bugünə şükür yenə də, bax, həmin yurda gedir. Thank you.
1970-ci ilin iyul ayının 23-də Musabəyli kəndində anadan olmuş Hüseynov bəylər Heydəroğlu 1991-ci ildə könüllü olaraq Füzuli rayonundakı ən saylı hərbi hissənin motatıcı taborunun tərkibində döyüş əməliyyatlarında iştirak etmişdi. 1993-cü il aprel ayının 5-də Füzuli rayonunun Qovşat kəndi uğrunda gedən döyüşdə şəhid olmuşdu. Məmmədov Vüsal Qüdrətoğlu 1990-cı ildə Füzuli rayonunun Musabəyli kəndində anadan olub. 2010-cu ildə xüsusi təyinatlı qüvvələr tərkibində Respublika ərazisində və Türkiyədə xüsusi təlimlər keçib və Hərbi Dəniz Qüvvələrinin miçmanı hərbi rütbəsinə layiq görülüb. 2016-cı ildə aprel döyüşlərində XTK tərkibində döyüş əməliyyatlarında fəal iştirak edib. 2020-ci ilin sentyabrın 27-sində Qarabağın işğaldan azad olunması uğrunda başlayan müharibədə Hərbi Dəniz Xüsusi Təyinatlı Qüvvələrinin miçmanı kimi ağır döyüşlərə qatılıb. 12 oktyabr 2020-ci ildə Cəbrayıl rayonunun Əmirvar kəndi uğrunda gedən döyüşdə şəhid olub. İndi bir qardaş olaraq, bir ailə olaraq ümumilikdə çox mehriban olmuşuq. 5 qardaş, 4 bacı. Çox mehriban olmuşuq. Elə indi də Allah hamı şükür mehribançılığımız davam edir. Allah Tanrıdan arz edirəm ki, bu bizim gənclərimiz, bizim davamçılarımız da baxsınlar, belə mehriban olsunlar. Doğrudan da heç kim bunu deyə bilməz ki, bunların ya bu onundur, o onundur. Heç bir fərq olmuyor. Bizdə nə olursa yeməkdə, içməkdə, nə bilim mən, mehribançılıq yüksək səviyyədədir. Bunu hamı deyir. Qardaş idik. Biz hamımız qəhrəmanın Eldarın qardaşıyıq. Amma qəhrəmanla Eldar dost idilər. Həm qardaş idilər, həm də dost idilər. Atalarım sözü var, deyir qardaş, yaxşı şeydir, o da dostdurlar. Onlar əsl dost idi oradan da. Bir gün dərisi Rasimə dedim ki, belə, daha doğrusu Rasim madəli, dayoğlu yox, bir vardır. Dedi ki, sana bir söz deyicəm, amma incimə. Dedim, niyə incirəm, sözün düzündən heç kim inciməməlidir. Dedi, Eldar sizin hamınızdan yaxşı oğlanıydı. Dedim, buna incimək yox, mən bununla fəxr eləyirəm ki, Eldar bizim hamımızdan yaxşı oğlan olub. Allah ona qəni-qəni rəhmət eləsin. Eldar çox həyatsevər bir adam idi, çox. Çox təəssüf ki, çox tez dünyasını dəyişdi. O qarşıda görünən dağlar da Kiçik Qafqaz sıra dağlarının axır nöqtələridir. Ora Ərgünəş dağıdır. Ərgünəş dağı Hadrutla Füzulinin elə bir arasıydı. Əsas da bu 44 günlük müharibə ərzində ən ağır döyüşlər orada gedib. Hadrutun azad olunması, bax, bu ətraflardan elə bir gediblər, başlayıblar. İndi biz yaxınlaşanda Məngələr Ata zirvəsini göstərəcəm. Erməni vandalizminin izləri deyirlər. Gör nə günə salıblar, şərəfsizlər. Deyirlər, gedə kəndə o, deyirsən ki, kəndin nəyinə baxasan, heç nə yox. Heç nə qalmıyıb, görsən ağaçlara bax, ancaq bu, nədir bu, şeytən ağacı deyirlər. Murdarça deyirdilər, bəzət, Manyoşka. Başqa, xarabalıqda heç bir ağaç bitməyib. Bax, bu da çox murdar ağaçdır deyə, hər yerdə bitdiyinə görə bunlar da bitirlər. Tonana görə, dəhşətə bax. Gələn ata yüksəkliyi deyirlər ona, o Füzuldədir. O çox ağır döyüşlər olur orada, çox ağır döyüşlər. Hər
kəndin ərazisində bir dənə hündür ağaca dəyməyiblər. Ona görə ki, ondan artilleriyada navotka verilmişlər ki, məsələn, o hündür ağacdan sağa, sola yenəysə. Hər kənddə elə bir dənə hündür ağacı saxlayıblar. Bizim kənddə də elə bir çınar qalıb. Biz Füzuli şəhərin tam önündəyik, elini çək bir də oraları. Bu mənim üçün həqiqətən çox möhtəşəm istərdi. İllərlə belə bir şeyin arzusunda olmuşuq. Ailəm Füzuli şəhərində olub, Müsabəli kəndində olub. Çox gözəl bir hissdir. Həmişə arzularla, xəyallarla böyüdüyüm bir yeri gəlib canlı görmək. 30 ildən sonra heç adam inanmazdı ki, gələr. Siz keçirsən, ilk dəfə görəsən. Həm kövrək, həm sevinçdik. Bizim evlər də orada olubdu. O dağ bizim balkondan görünürdü. Qardaşımın qəbri də buradadır. İdrisov Şaiq Bəhramoğlu 1968-ci il sentyabr ayının 9-unda Füzuli şəhərində anadan olub. 1985-1987-ci illərdə Sovet ordusu sıralarında hərbi xidmətdə olmuşdu. 1992-ci ilin oktyabrın 8-də Füzuli şəhərinin bombalanması nəticəsində çoxsaylı qəlpə yarası alaraq şəhid olub. Bura Sərdərli, Qoça Əhmədli, Arış kəndlərinə buradan yol gedir. Buradan da ora çıxış yolları var. İslam Rızaevin kənd. Allah rəhmət eləsin, İslam Rızaevin, Qoçaq Əskərovun kəndidir. De orada balaca çınar var idi, yerində damma. Bu dağı zadı kəsiblər təzdən əmələli. Hə, de bax, oradan girirdin, bax, bura kələsərri idi, məhv eləyiblər hamısını. Ora amma bağ idi. Bu, o məndən böyük çınar deyil. Bu, sonradan əkilmiş çınardır. Böyük çınar erməni köpək uşağı məhv eləyib. Daş var ya, ora artizan gəlirdi oradan. Burada da axırıncı ya, valla Məhəmmədin evi idi yoxsa kimin evi idi. O Cavadın evi döyüldü. Bura mən bilən Cavadın evi idi. Ürfədin evi bu deyə bax. Rəşad gəl bax burada böyüyür. Rəşad burada bax, böyüyür. Bu evdə böyüyür Rəşad. Allah şəhidlərimizə rəhmət eləsin. 10 yaşa kimi burada doğulub böyümüşəm. Deyə o məktəbimiz idi, Ərəş bəy. Orada oxumuşam. Xoş gəlmişsiniz. Gözü qalq. Baxdım evə. Kövrədim. 30 ildir bu həsiyyətin gözü Musa bəyli. Müşü Allah sənin də canını sağ eləsin, bunu çəkirsən. Allah bu günü bizə yaşadan əsgərlərimizə Allah hamısına can sağlığı versin. Şəhidlərimizə də Allah rəhmət eləsin. Hə, odur. Hə, işıq stolbası. Hə, deməli, bax bu. Bura bizim balkon idi, bura Xudan babanın evidir. Bax, ora uzun balkon idi, o tərəf evlər idi, zal idi. Gedək bir həyətimizə baş çəkək, görək girməyə cəzə versələr. Bizim təndirimiz var idi burada, nənə burada həmişə çörək pişirərdi. Nə bura baxmış, buranı çək, bax, burdan su olmayanda yay vaxtı motor qoyub burdan su vururduq evə. Hə, bax, bura da evimizin arxası idi, burada kölgəli zat. Daşlı da gəlir. Üşük. Allahverdi, əminin evi idi. Bax, bizim flaşatqıya bax. Bax, flaşatqıya bax. İkinci mərtəbə oradan qalq. Bura bizim həyətdir. Atı ocağım. Buna bax. Babam ne? Arxada Xudan babanın. Həyətidir. Qarşıda da Eldar Əmgil həyətidir. Və mən burada həyətdən dərdim qarəncir yeyirəm. Möhtəşəm istə həqiqətən. Qaracımız arasındakı olan kravat. Vallahi aparam o kravatı. Mən elə gəlirdi ki, mən bura gələndə kövrələcəyəm. Amma
qeyri-adi bir hal keçirdirəm. Əksinə mən qürurlanıram ki, Allahımıza min şükür olsun. 30 illik ayrılıqdan sonra biz ilk dəfə olaraq öz yurdumuza qədəm basmışıq. Burada mənim atamın, anamın, nənəmin, oğullarımın ruhu uyuyur. Mən çox fəxr eləyirəm ki, bugün yaşımın bu dövründə gecdi, tezdi bilmirəm. Amma ki, burada bugünkü ziyarət mənə qürur yaradır. Deməli, bu bizim qarajımız idi. Eldar burada maşını saxlayırdı. Buradan o tərəfdə, deməli, sağda, deməli, Eldarın evi idi. Ülkən ağac isə Ərşadamın həyətinin ağacları idi, nar ağacıdır. Bu evdə biz Xudan gözəl ailəsi, Zinət mənə ilə birgə 9 uşaq doğulub böyüyüb bu evdə. Bu həyətdə, deməli, mənim o qədər xatırlarım var ki, həyətdə burada Beyləqan, mən Əşrəfə minnə, ailə minnə ailələr bütün yayda gələrdilər, bizə burada istirahat eləyərdik. Bütün yay bizim üçün bir nağıllar dünyası idi elə bil ki. Bütün ötən keçənlərin hamısı bu evdə gəlib çörək kəsiflərdi. Hamı deyirdi, Xudan çörəkli kişidir. Burada İlqar, mənim kiçik qardaşım, evimizin son beşiydi. Nə işarə eləyirsən orada? Evi deməli söküblər pəncərənin reşotkasıdır. Yəni 30 ildən sonra gəldik bu dədə-baba yurdumuza, gəldik gördük. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, gəldik öz torpağımızı gördük. Mən bəyətən gəzirəm ki, görüm nəsə nişanədən nə qalıb. Bir dənə evimizin pəncərəsinin reşotkasını gördüm. Başqa heç nə bəyətən gəzirəm, tapa bilmədim. Nə deyim, adam kövrəlir, baxır. Uşaqlıq illəri, baxçamızda baxıram elə bir ki, cənnidir. 30 ildən sonra bura gəlmək, nə bilməyəm. Adam heç bilmir, sevinsin Allah haqqı, bilmir ki, mənim uşaqlığım keçib də bax buralarda. Uşaqlığım, o qədər at sürmüşəm, bax burum. Yalda, yamaçda, nə bilim. Çox xatirələrim var, heyf, belə heç istəməzdim belə görəm bura. Təsəvvürüm də belə yox idi bura. Nədir gözəl idi buralar, hey. Gətirək buralar, burda oturaq burda, valla. Dağar eşit. Deyirəm, uşaqlar görməyiblər, bilmirlər. Allahın dostu, bura cənnət idi. Bura naqqa, cənnət idi. Gelin derim, mənim uşaqlığım keçib, ya burda. Nədən şəsən? Bununla bu haqqı hesabda nə deyək? Danışmalı bir yeri var, danışasın. Söküntü bina bizim kəndin mağazasıydı, Nurdənin mağazası deyirdilər. O yuxarıda da erməninin tikdiyi müşahidə məntəqəsidir, buranın ən hündür nöqtəsiydi. İndi bu üzdə görünən baban evidir, Xudan babanın evi. Onun yanındakı Ağverdəmin evidir, o tərəf Ərşadəmin evidir. Allah rəhmət eləsin, bax bu görürkən uçuq bina Həzrət Qulu babanın evidir. Bizim kəndimizin klubu isə sol tərəfdə görürsən, bax ora bizim klubuydu. Arxa divar qalıq qalanı çürür. Bax bu deyə bu dayandığımız... Bax, bu yurd Məşədivat babamın yurdudur. Bax, bu yurd. Hə, bax, bu yurd, bax, bu düzənlik. Bax, bu deyək, ora isə, görsən, heyvan saxlayır. Orada heyvan saxlayırmışlar. Bu, şimdi bu, bu. Burası, bu. Hə, burası. Burası, bu. Papamın qəbri üçün. Bir də torpaq götdüm biraz papamın qəbri üçün. 7 yaşımızın bu həyətdə böyümüşəm. Bu bizim ev, hamam yerimizdir. O köhnə ev buraydı, onun arxa tərəfindəki təzə evimiz idi. Arma dağında deyiz. Bu günə şükür. Şəhər yenidən qurulur. Binalar tikilir. Gəlin məhnəsi bura olacaq. İnşallah qismət olsa burada yaşayacaq. Avqust ayında bura gəlməliyik. Allahın köməkliyi. Yeni evim mübarək. Çox sağ ol. Bura da mənim köhnə məhləmdir. Köhnə yaşadım, köhnə Füzuli buradır. Füzulinin təzə tikintilərinin ərazisindəyik. İnşallah avqust ayının 23-də birinci partiya
sakinlər bu binalara köçürüləcək, o cümlədən də Elnur Gür bura köçməlidir, səbirsizliklə gözləyirik. Deməli, üzbəyüz dayandığımız sahədə, mən elə gəlir, əgər yanılmıramsa zəndimdə, o görükən şiş burunlu bina, deyəsən köhnə klubun binası idi, deyəsən ondan o tərəfdə polis idarəsi və o yuxarı qalxan, təqribən görünən, hiss olunan yol Əsgər müəllimgilin məhəlləsinə qalxan yoldur. Oradan sola dönəndə o məhəllədəki evlərdir. Görsən, evlərdən əsər əlamət yoxdur. Hamısını uçurduqlar. Sağ tərəfdə görünən təpəlik. Sağ tərəfdən görünən təpəlik Məngəlin Ata yüksəkliyidir. Onun üstündə görsən, balaca bir çıxıntı var. O çıxıntı köhnə Alban kilsəsidir. Orada deməli 1993-cü ilin aprel ayının 4-də biz ora hücum eləmişik. Və oranı, orada? Bəli, və ora 839 sayılı hərbi hissənin əsgərləri tərəfindən azad olunub. Sonra düzdür, artıq ermənilər bir də işğal elədilər. Amma ki, 93-cü ilin aprel ayının 4-ü mənim xatirimdədir. Prezident Qvardiyasının əsgərləri ilə yerli batalyonun əsgərləri birləşib ora hücum elədilər və oranı azad elədilər. Çox təəssüf ki, sonra o işğal olundu, amma çox şadam ki, axır ki, 44 günlük müharibə ərzində ora təzdənlə azad olundu və o indi bizdədir. Bu, və demək, bir şey soruşum, bu Füzulinin mərkəzi küçəsi buradır, oralardır. Ora, bəli, təqribən oralardır, amma adam hiss eləyə bilmir, bilirsən. O görkən 5 mərtəbəli bina, yaşayış binası idi, onunla üzbəyüz statistika idarəsidir və ora avtobaza idi, avtobaza onun ərazisi. Yəqin ki, onu ermənilər özləri üçün istifadə elədiklərinə görə uçurtmadılar, onlar çalamaq qalır. Əsər əlamət yoxdur da, bax, sən adam nəyisə xatırlı, çox çətin xatırlayır nəyisə. 30 il müddət keçir. Allah imkan versin ki, buranın bir yaxşı vəziyyəti yaransın və gərək bura baş çəkək. Bəli, köhnə xatirələr yada düşür. Amma yenə də deyirəm ki, qürur üstü keçirdirəm ki, bu ərazi artıq bizim nəzarətimizdədir. Allah'a min şükür. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlayın. Azdan çoxdan mənim də xidmətim olub, amma hər halda hər bir vətəndaşın borcu idi ki, əlindən gələn nə isə eləsin. Mən də nəyi bacardım, onu elədim. Allahımdan razı olsun. Sağ olun. Vətən həsrəti ilə qərifçilikdə dünyasını dəyişən əzizlərim, əziz atam, xudan, anam gözəl, xalam, xanım, əziz qardaşım, qəhrəman, Allah sizin ruhunuzu şad eləsin, həm də gözünüz aydın olsun ki, 30 illik fasilədən sonra biz vətənə qayıdarkən gəlib sizi burada ziyarət edirik. Allah sizin o dünyanızı versin. Balalarınıza, nəvələrinizə can sağlığı. Gözünüz aydın olsun, vətən həsrəti ilə dünyanızı dəyişsəniz də, yenə də ruhunuz şad olsun ki, vətən azad olunma. Allah sizə rəhmət eləsin.